Namazda canlı imama siper eləyən adam. Deyir gözü orada burada imam namaz kılır. Baxırdı ki o hardan gelir öz sinəsini oxun qabağına verirdi. Adamın sinəsində neçə dənə ox sancılar. Ki dizində də güc qalana qədər gözü orada dedi ki bir dənə imam namazın salamın versin. Dizini qoruyurdu. Atırdı özünü oxların qabağına. Bunlar tarixdir. Və deyir birdən imam namazını bitirəndə artıq dizi büküldü, yıxıldı. Bundan sonraki imam gəlir onun başının üstünde, imam da baxır ona, o baxır imama sual dolu baxışına ve bu sözü deyir, deyir, Əvfəyt ya Əbu Abdillah, bir tane sualıma cevap verir, benim canım çıkmamış, ben arxain olum. Sənə vəfalı ola bildim mi mən, razı qaldım mı məndən? Mənə sən lazımsan, mən cənnətə gedirəm, hara gedirəm, mənə sən lazımsan. İmam da qəşəng söz deyir, deyir, Əntə əmami fil cənnə, biz indi mənim qarşımda dayanmışdın, cənnətə də mənim önümdə gedəcəksin. Görün, hara gedib çatıb adam. İmamdan qabaq gedir cənnətə, imamın qarşısında gedir.